Senden doymak olar mı? Hayat, sen ne şirinsen. Ancak hamının değil, sen hayatın kadrini yalnız bilenlerinsen. Özünü bu dünyada hiç kez konak sanmamış. Lakin ömrün özü de beraber paylanmamış. Ömür paylanan zaman, görün kime ne düştü. 300 yıl bozkargaya, 10 yıl şahine düştü. Hayat, sen ne şirinsen. Kimsenle doydu gitti. Gedenler bu dünyada kalbini koydu gitti. Dünen koca bir garı, dilinde ahuzarı. Bu dünyanın elinden gelmişem zara dedi. Ölmürem ki bir kere canım kurtara dedi. Yüreğden mi söyledi o bu sözü göresen? Hayır, inanmıram ben. O yana yana dedi. Dili söyledise, yüreğində o dərhal lənət şeytana dedi. Həyat, sevincin qədər əzabın da şirindir. Səni mənalandıran o keşməkeşlərindir. 200 il yaşadı ləzzət içində loğman. Yenə möhlət istədi ölərkən Allahından. Yatırdı göy çəməndə. Çatdı ona Əzrail. Söylədi, 200 il ömür sənə bəs deyil. Mən canını almağa gəlmişəm. Ne sözüm var? Loğman dedi, sözüm yok, aldığımı gel apar. Amma mene macal ver, birce anlığa gelden, gel canımı burada yok, o çemenliği de al. Əzrail razılaşdı, ayağa kalktı Loğman, yeridi, daş asıldı amma ayaklarından, asta asta yeriyib, çatdı dediği yere. Loğman baxdı yerlere, Loğman baxdı göylere. Bu son baxışıyla üstündən 200 il yaşadığı cahanla vidalaşdı elə bil. Özü vidalaşsa da gözü qaldı cahanda. O düşündü bu anda. Neler gördüm dünyada bu cahana gələndən. Ah, elə bilirəm ki dünən doğulmuşam mən. Ömrümü verdim bada, ne görmüşem dünyada. Loğmanın gözü bağın bir güle değdi, durdu. Üreğini quş kimi güle doğru uçurdu. Ah, onu kim üzecek? Birce bunu bileydim, dedi. O gülü de iğneyip sonra öleydim, dedi. Ama ne fayda? Yetişmiş artık əcəl. Loğman dedi. Hazırım. Al canımı indi gəl. Əzrail dedi, ama agah eləməlisən. Ölüm üçün nə fərqi, o çəmən ya bu çəmən? Nə üçün məni qoymadın orada alın canını? Loğman dedi, hayatın şirin olur her an. Oradan bura gelince biraz ömür kazandı. Onu da bu dünyada özüme fayda sandı. Koca öldü. Dediler yaranan bir gün öler. Nəvələri kəməndən həmin gülü üzdülər, Loğmanın qəbri üstə qoydular. Titrədi gül, gülün ətri ilə doldu bütün çayır, bütün çöl. O ətri ilə saxladı yolcuları yolundan. Torpağın altındasa bunu duymadı Loğman. Həyat, sən nə şirinsən, kimsənlə doydu getdi. Gedənlər öz qəlbini dünyada qoydu getdi. Səndən doymaq olar mı? Çoxun, azın da şirin. Həyat, qışın da şirin. Həyat, yazın da şirin. Cürbəcür yazılar var ömrün varaqlarında. Həyatımın qayğısız, fərəhli çağlarında qədrini bilməmişəm. Hələ nə var ki?
ömrüm qabaqdadır demişəm. 30'dan atlayınca gündə 30 min kərə başımı yellədirəm hədər keçən illərə. Səndən doymaq olarmı həyat? Sən nə şirinsən. Amma hamının deyil. Sən həyatın qədrini yalnız bilənlərinsən.